Tovuz döyüşlərində şəhid olan hərbi qulluqçuların anım mərasimləri keçirilib. Müdafiə Nazirliyinin tapşırığına əsasən qurumun bir qrup hərbi qulluqçusu General-Mayor Polat Həşimov, Polkovnik İlqar Mirzəyev və digər şəhidlərin məzarlarını ziyarət edərək əklil və güldəstələr qoyub xatirələrinə ehtiramla yad edib. Müxtəlif bölgələrdə keçirilən anım mərasimlərində şəhidlərin ailə üzvləri, xidmət yoldaşları, yerli icra hakimiyyəti, dövlət strukturları, ictimai təşkilatların nümayəndələri və veteranlar iştirak ediblər.